9. sınıf hendese 1. bölmem A variantı. A vektörünün hangi koordinatları 2 menfi 3'tü? Bu vektör ile kollineer olan vektörü göster. Çalışmanın tələbi budur. İlk növbədə gəlin kollineerlik nədir ona toxunaq. Birincisi, yada salmaq lazımdır ki, 2 vektör o zaman kollineer vektörlər deyərlər ki, həmin vektörlər ya bir düz xətt üzərində yerləşsinlər, ya da paralel düz xətt üzərində yerləşsinlər. Yəni, vektorlar nəzəriyyəsinə gəlib çatmamış hansı anlayışından uyğundur? Paralel anlayışından. Yəni, 2 vektör bir-birinə paralel olmalıdır. Amma bu tərif idisə, bir də var kollineerliğin şərti. Yəni, necə yoxlamaq olar ki, doğrudan da bu 2 vektor bir-birinə paraleldir, bir-birinə kollineerdir. Əgər 2 vektor bir-birinə kollineerdirsə, məsəl üçün deyək ki, A vektoru B vektoruna kollineerdirsə, onda hökmən bu şərt ödənməlidir. X, A-nın deməli, x, b-yə bərabər olmalıdır. Y, a-nın y, b-yə. Lazım gəlsə, üç ölçülü koordinat sistemində danışarsa olsaq, z, a-nın da z, b-yə. İndi A variantına baxıram. Gördüyüm qədər dərsin doğru cavab A variantıdır. Bu nöqsət lap dəqiqliyində biləcək. Doğrudan gəlin yoxlayaq. Birincinin x-in, ikincinin x-in nisbəti, ikinin dördün nisbəti bərabər olmalıdır. Mənfi 3-ün y-in, y-in nisbətini, mənfi 6-ı. Doğrudan da fikir versəniz, 2-nin 4-ün nisbəti 2-də 1, mənfi 3-ün mənfi 6-ı nisbəti 2-də 1. Deməli, doğrudan da doğru cavab A. Başlanıcı A nöqtəsi və sonu isə B nöqtəsində olan vektorun koordinatlarını tapın. Əgər bu başlanıcı, bu da sondursa, deməli, onda belə çıxır ki, bizdən A, B vektorunu tələb edirlər. Biz yadınıza salaq yenidən. Hər hansı bir vektorun öz koordinatlarını tapmaq istəyiriksə, sonun koordinatlarından başlanğıcın uyğun koordinatlarını çıxmaq lazımdır. Onu belə çıxır ki, B-nin koordinatlarından başlanğıcın uyğun koordinatlarını, A-nın uyğun koordinatlarını çıxacaq. Deməli, 6-dan 2-sini çıxdıq, 4, mənfi 5-dən 1-ini çıxdıq, mənfi 6. Ucları A və B olan parçanın orta nöqtəsinin koordinatlarını tapın. Orta nöqtəyə O nöqtəsi desək, ya da salaq qaydamızı. Parçanın uc nöqtələri verilib, orta nöqtənin koordinatları tələb olunarsa, onda uyğun şəkildə koordinatları, uyğun koordinatları toplayıb yarıya bölməlidir. Yazıq x, a plus x, b bölünsün 2, düstur forması, y, a plus y, b bölünsün 2. Onda buradan o nöqtəsi, 3-ün üzərində mənfi 7 gəlsə, mənfi 4, yarısı mənfi 2, 5-ün üzərində 3 gəlsə, 8, yarısı qarşımıza qoyulan tələb elədir ki, əgər A nöqtəsi 5 y koordinatları ilə, B nöqtəsi 4 3 koordinatları ilə olarsa, nə zaman y-in hansı qiymətində AB-nin uzunluğu və AB arasındakı məsafə 1-ə bərabər olur. İki nöqtə arasındakı məsafə düsturunu gəlin yadımıza salaq. Modulda AB bərabərdir. Kök atdım. Uyğun koordinatların fərqlərinin kvadratları cəminin hesabı kvadrat kökü, yəni xB minus xA kvadratı. Y-B minus Y-A kvadratı. Lazım gəlsə, bunun kimi üçüncü ölçü də olsaydı, əgər Z olsaydı, orada da eyni şeyi yazacaqdı. Nəzər alaq indi. Onda kök yatdı. Möhtərzəm. 4-dən 5-ini çıxsam, açıq şəkildə yazaq ki, sonra çaşqın yaranmasın. 3-dən Y-ini çıxsam, kvadrat üstürə uyğun şəkildə. Bunun dediyinə görə uzunluq 1-ə bərabər olmalıdır. Məsafə 1-ə bərabər olmalıdır. Hər tərəfi kvadrata yüksəldirəm. Məqsədim 2-ci dərəcənin kökdən azad eləməkdir. Və bir başqa da açıq. 4-dən 5-in çıxsa mənfi 1, mənfi 1-in kvadratı 1. 3 minus y-in kvadratını açmıram. İzah edəcəm nəyə görə. Gördüyünüz kimi 1 ilə bu 1 islah olundular. Onda 3 minus y kvadratı bərabər 0 qaldı. Əgər hər hansı bir ifadənin qüvvəti 0-dırsa, mən onda həmin ifadənin özü də 0-dır. Y bərabərdir 3-ə. Bizdən tələb y-in tapılması idi. Biz də tapdıq. Lambdanın hansı qiymətində A vektorunun uzunluğu 5-ə bərabərdir? Yenə gəlin düstur yadınıza salaq. Əgər vektorun uzunluğundan danışırıqsa, onda onun koordinatların kvadratları cəminin hesabı kvadrat kökündən danışırıq. Bunda x kvadratı plus y kvadratı kökün altında.
Gəlin də bundan istifadə eləyək. 3-ün kvadratı 9, 2 lambda-nın kvadratı 4 lambda kvadratı bərabərdir 5-ə. Çünki deyir uzunluq, bunun 4 də var 5. Hər tərəf yenə 2-ci dərəcə qüvvəti yüksəltsəm, kvadratı yüksəltsəm 9 plus 4 lambda kvadratı bərabərdir 25-ə. 4 lambda kvadratı bərabərdir 16-ya. Deməli, lambda bərabərdir. Şifahı deyəcəm. 16-nı 4-ə bölməsi 4. Kvadrat 4 olan ədədsə plus minus 2. A nöqtəsindən keçən və mərkəzi 1-2 nöqtəsində olan çevrənin tənliyini yazın. Yəni, çevrənin tənliyini yadınıza salaq. X minus A kvadratı Y minus B kvadratı bərabərdir R kvadratı. Əslində, diqqət eləsəniz, görəcəyiniz ki, yazdığımız hal-hazırlıq tənlik 2 nöqtə arasındakı məsafə düsturudur. Nəzər alsaq ki, radius çevrə üzərindəki hər hansı bir nöqtə ilə mərkəz arasındakı məsafədir, doğrudan da həmin düsturudur. X ilə Y mərkəzin koordinatlarıdır, üzr istəyirəm, çevrə üzərindəki nöqtənin koordinatlarıdır, A ilə B isə mərkəzin koordinatlarıdır. Bizdə də hər ikisinin qiyməti var. Bu, X, Y-i ifadə edir bizdə, bu isə A və B ədədlərini ifadə edir. Onda belə söz ki, biz R-i burada rahatlıqla tapa bilərik. Bu qiymətləri yerinə. Deməli, x-in qiyməti mənfi 3, a-nın qiyməti 1, y-in qiyməti 5, b-nin qiyməti 2, mənfi 4, mənfi 4-ün kvadratı 16, 3, kvadratı 9, bərabər 25. Deməli, r kvadratı dediyimiz 25-dir. Biz bayaqlar qeyd elədik ki, düstur bu şəkildə olmalıdır. X, y qalır, amma A və B-nin əvəzinə mərkəzin koordinatları yerinə qoyulur. 1, y-nüz 2, sağ tərəf isə 25. Konkret vaxt bu cavabı götürmək lazımdır. O da gördüyüm qədərincə C variantındadır. C-nin hansı qiymətində vermiş düz xətt, vermiş nöqtədən keçir? Dəfələrlə danışmışıq bu barədə. Hər dəfəsində demişik ki, əgər bu nöqtədən keçirsə, nöqtə buna aiddirsə, üzərindədirsə, cümlənin nətər qurulur qursuna, bir çək mahiyyət, həmin mahiyyətə gəlsin çıxsın. Onda deyirik, birinci x-in, ikinci dəqiqin qiymətin olduğunu nəzərə almalıyıq, yəni yerini yazmalıyıq. 3-ü yerinə qoysam 6, mənfi 2 yerinə qoysam mənfi 6, plus s bərabərdir 0. 6-lar islah olundu, s bərabərdir 0. Deməli, bir daha fikir verək. 3-ü gətdim x-in yerini 2 dəfə 3-ü 6. Mənfiyyəni gətdim yerinə qoydum. 3 dəfə mənfi 2, mənfi 6, islah olundular, s bərabərdir 0 qaldı. Bu nöqtələrdən keçən düz xəttin bucaq əmsalını tapın. Yadınızdadırsa biz kaya, yəni bucaq əmsalına nə azından çox 4 düstur vermişdik, 4 formul vermişdik. Amma konkret olaraq bu hal üçün ayrıca bir düstur var. 2 nöqtədən keçən düz xəttin bucaq əmsalı şəklində düstur. Y2-Y1 bölünsün x2-x1. Nəzər alaq. Y2 dediyimiz ikinci nöqtənin ordinatıdır 5. Y1 dediyimiz mənfi 5 olur toplamaq. Çünki çıxmalıydıq, əksəriyyənin olduğuna görə toplandıq. 3, çıxaq mənfi 2, o da olur sizə gələk ki. 10, 15-ə böləndə 2. İstəyimizə nail oldu. K tələb olunurdu, topdur. Vermiş düz xətlərdən hansı absis oxuna paraleldir? Əgər ümumilikdə nəzərə alsaq ki, absis oxuna paralel olan düz xətlərin forması Y bərabərdir B şəklindədir. Onda belə çıxır ki, açıq aydın görünür ki, bunların içərisində yalnız bu düz xət. Əgər soruşsaydı ki, Y oxuna ordinata hansı paraleldir? Onda tənliyimiz X bərabər A şəklində olacaq. Mən hal-hazırda bizdən absis oxuna paralel soruşduğuna görə y bərabər b şəklində olanı, yəni y bərabər 3 formasında olanı seçməliyik. Doğru cavab y. Alfa bərabər 75 dərəcə olarsa, həmin bucağın sinus, kosinus və tangenslərini müqayisə edin deyir. Aşağıdakı münasibətlərin hansı doğrudur? Vay çevrə ilə izah etməyə çalışın. Sinus 75 dərəcə, kosinus 75 dərəcə və tangens 75 dərəcə. Görək, bunlar nə demək var çevrədə? Sinus 75 dərəcə, hal-hazırda, bax, bu bucağın qarşısında duran katetin hipotenuza olan nisbətidir.
Və nəzərə alsaq ki, bu vahid çevrədir. Məni radius dediyimiz, hal-hazırda R dediyimiz bu vahidə bərabərdir. Onda Y-in 1-ə nisbəti, Y-in R-ə nisbəti Y-in özünü verir. Deməli, onda sinus 75 dərəcə dediyimiz hal-hazırda bərabərdir Y-in uzunluğuna. Kosinus 75 də bərabərdir. X-in R-ə, R yenə 1 olduğunu nəzərə alsaq, X-ə. Tangens isə qarşıdakı katetin bitişik katetin nisbətinə bərabərdir. Y-in X-ə nisbətinə bərabərdir. Açıq aydın görünür ki, şəkildən get-gedə bu radius nə qədər yuxarı qalxırsa, bir o qədər Y-in uzunluğu artır. Son nəticədə artıq, yəni bu nöqtəyə çatsa, radiusa bərabər olur. Hal-hazırda 1-dən kiçikdir. Bu da 1-dən kiçikdir. Amma bir daha fikir verin nəyə? Məsəl üçün, təsəvvür edin ki, radiusu bura çəkmişdim. Onda R dediyim, Y dediyimizin uzunluğu bu qədər olacaqdır. Belə yuxarıdan götürsəm, biraz da uzun. Yuxarıdan götürsəm, biraz da uzun. Deməli, belə çıxır ki, nə qədər bucağın qiyməti artırsa, Y-in qiyməti bir o qədər də artır. Bu, hansı təklif uyğundur? Demişdik ki, sinus və tangensdə iti bucağın qiyməti qalxdıqca, müvafiq şəkildə öz qiyməti də artır. Kosinus kotangens üçün bu tərsinə idi. İndi doğrudan deməli, bu get-gedə artır. 75 dərəcə, kosinus 75 dərəcədən böyükdür. Açıq aydın şəkildə görünür. Bu, bundan böyükdür. Bildik ki, bunlar arasında böyük işarəsi var. Bir də var Y-in X-ə nisbəti. Y-in X-ə nisbəti dediyimiz, bu da 0 tam nə qədərdir? Çünki 1-ə çatmayıb hələ. Bu da 0 tam neçədir? Amma bildiyimiz dəqiq bir şey var ki, hər hansı bir ədədir, 0 ilə 1 arasında yerləşən ədədə böldükdə, ədəd əksinə böyüyür, özündən böyük olur. Onda özü dediyimiz Y, əgər sinusu idisə, özündən böyük oldusa, deməli onda sinusdan böyük oldu. Belə çıxı ki, burada nəticə, tangens 75 dərəcə, böyükdür sinus 75 dərəcədən, o da böyükdür, kosinus 75 dərəcə. Bunu cəbrlə də izah edəmək olar da əslində. Sinus 75 qalır. Kosinus 75-in əvəzinə yazıram. Sinus 15 dərəcə. Yalnızca salım hansı təklifə görə bunu belə yazmaq diyarım çatır. Cəmi 90 dərəcə olanların funksiyaları bərabərdir. 15 ilə 75-in cəmi 90 eləyir. İndi kosinusun əvəzinə sinus yaza bilərəm. Və bir də tangens bilirik ki, sinusun kosinusa nisbətinə bərabərdir. Yenə sonda eyni mühakiməni aparmalıyıq. Kosinus 75 0 tam nə qədər verir? Çünki nə 1-ə çatmayıb, nə 0 deyil, nə 0 ilə 1-in arasındadır. Biz də deyik, hər hansı bir ifadəni 0 ilə 1-in arasındakı ifadəyə böləndə verilmiş o bölünən ifadə böyüyür. Sinus 75 böyüdü, deməli özündən böyük oldu. Böyük olsa deməli bundan böyük oldu. Yenə eyni nəticə çıxır. Tangens böyükdür sinus, o da böyükdür kosinus. Bəs burada hardan bildik? Bayaqlar dediyimiz təklifdən iti bucağın qiyməti artdıqca sinusun qiyməti də artır. Onda sinus 75, sinus 15-dən böyükdür. Yəni də həmin nəticə. Bu, vahid çevrə ilə izahı, bu isə cəbr formasında izahı.